Yapabilir. Bizi sunuyorsunuz ha demek istediniz. Yok yok olsun problem yok. Gel ayağına hazır. Zorakan bakabilirsiniz ha. Görüp görmediğini yoklayabilirsiniz. Yok, yok. Ben zaten güvenirim ve görünür ki bizim maşallah siz de ele sıktık esil herbiçi kimi. Ayağım başlayırız. Sen tabii ki müəllimindən komanda alan kimi başlayacaksın. Hazırsan. Bəli. Sərbəst şekilde silah, sök silah sökmeye başla. Maşallah, hələ 10 saniye. Yani tam rahat silah değildi. Olur ki o çətinlik yarattı. Daha tez edə bilərdi bunu. Təbii ki biraz efir heyecanı var hələ. Yok yok, heyecan değil, silahda biraz şey var idi, problem. Onu bilirsiniz, bir dahi sərkərdəni gecə tələsik oyadıblar. Deyib ki, nə olub? Deyib, dur, başqa bir qoşun üzərimizə hücuma keçir. Deyir, elə bildim imtihandır. Gəlir gəlsin də döyüşəyir. Şagird de ola bilər həyəcan, ama yani çok yaxşı nəticədir. İmtihandan qorxulusu yoxdur şagird həyatı üçün. İndi düzüb yığıb göstərim, silah haqqında məlumat da verə bilər. Gözü gözəlim, yığ görək. Maşallah sənə, halal olsun. Məktəbin gündüzü olarsan sən ayan, hə? Silahı yemeğe başlayalım. Halal olsun. Çok teşekkür ederim. Çok minnettarım Muraz Bey. Çok teşekkür ederim size. Buyurun. Ayan sen benimle kal, benim güzelim. Ve bugün bu programımızın hazırlanmasında necə ki ilk qələbə günü aldığımız haber, sevincimiz, qəhərimiz, gözyaşımız, bəxtəvərliyimiz, xoşbəxtliyimiz, illərlə həsrətimizin bəhrəsi, bütün gücümüz, bütün qüdrətimiz hamılıqla bərabər olduq. Bax, o sevinci yaşadıq. İnanın ki, hər il bu proqrama, bu günə hazırlaşanda biz o sevinci keçiririk. O həyəcanı keçiririk komanda olaraq, bütün heyət olaraq. Düşünürəm ki, bəlkə də bütün həmkarlarım da belədir. Bilmirəm, bu bizdədir. Yoxsa bütün Azərbaycanda bu belə olmalıdır. Çünki həqiqətən də biz çox mükəmməl bir ölkənin vətəndaşıyıq.